إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد الواجز كتابنا أخو مغضام مدرك السنن الفعلية Feyli sünnələrdə qalmışıq. Birinci, raf'ul yədeyni ində təkbiratil ihram. Təkbiratul ihramı deyərkən, yəni giriş təkbirini, və ində ruku'i və raf'i minhu. Rüküyə gedərkən, rüküdən qalxarkən, وعند القيام من التشهد الأول və birinci təşəhhüdü dedikdən sonra qiyama qalxarkən əlləri qaldırmaq. An İbn Umar radiyallahu anhuma anna Rasulullah sallallahu aleyhi ve selleme kana yarfa'u yadayhi hazfa mankibayhi idha iftataha as-salah وإذا كبر للركوع وإذا رفع رأسه من الركوع رفعهما كذلك أيضا. İbn Umar radiyallahu anhu deyir ki Peygamber sallallahu aleyhi ve sellem namaza başlayarken tekbir edip rüküye giderken ve başını rüküden kaldırarken ellerini çiğinleri seviyesine kaldırardı. وعن نافع أن ابن عمر كان إذا دخل في الصلاة كبر ورفع يديه وإذا ركع رفع يديه وإذا قال سمع الله لمن حمده رفع يديه وإذا قام من الركعتين رفع يديه ورفع ذلك إلى النبي صلى الله عليه وسلم. نافع deyir ki İbn Ömer radiyallahu anhuma namaza başlayarken tekbir edip ellerini kaldırardı. Rüküye giderken ve semiallahu limen hamide deyip rüküden kalkarken ellerini kaldırardı. İkinci rükûetten üçüncü rükûete kalkarken ellerini kaldırardı. İbn Umar bu emelini peygambere sallallahu aleyhi ve selleme kaldırardı, ünvanlayardı. Ve yusannu raf'uhuma ahyanen عند كل خفض ورفع. Namaz zamanı her dəfə əyilib durarkən hərdən bir əlləri qaldırmaq sünnəyə uyğundur. Yəni bütün hərəkətlərdə əlləri qaldırmaq gəlib, amma hərdən bir, ara bir, həmişə yox. Li hadis Malik ibn al-Huwayrith annahu ra'a an-nabiyə sallallahu alayhi və sallamə رفع يديه في صلاته إذا ركع وإذا رفع رأسه من الركوع وإذا سجد وإذا رفع رأسه من السجود حتى يحاذي بهما فروع أذنيه. مالك ابن الحويرث deyir ki من peygamberin sallallahu aleyhi ve sellem namaz kılarken ellerini kaldırdığını görmüşüm. O rükû ederken, rükudan qalxarkən, səcdəyə gedərkən, başını səcdədən qaldırarkən əllərini qulaqları səviyyəsinə qaldırardı. Yəni bütün hərəkətləri, yəni əyiləndə qalxanda əlləri qaldırmaq varid olub. O bir hədislə cəm etdiyimiz zaman artıq olur hərdən bir, həmişə yox. Yəni bəziləri bunu götürür, daim edir. Və daim etmək doğru deyildir. İkinci, vəd'ul yəmini aləşşiməli fəvqəssadr. Sağ əli sol əlin üstünə qoyub, sinə üzərinə yerləşdirmək. Ənsər ibn-i Sa'd qalə kənən nəsu yu'maruna ən yada'an rəculul əl-yədəl yumnə alə zirə'ihil yusra fəssalə. قال أبو حازم لا أعلمه إلا ينمي ذلك إلى النبي صلى الله عليه وسلم. سهل بن سعد رضي الله عنه deyir ki insanlara namaz esnasında sağ ellerini sol dirsekleri üzerine koymaları emrolunurdu. Ebu Hazim deyir ki
Mən yəqinliklə bilirəm ki, o bu əmri Peyğəmbərə sallallahu aleyhi və səlləmə ünvanlayır. Yəni, qaldırır, yönəldir. Ondan olduğunu bildirir. وَعَنْ وَاِلِ ابْنِ حُجُرْ قَالَ صَلَّيْتُ مَعَ رَسُولِ اللَّهِ sallallahu aleyhi və səlləmə وَوَضَعَ يَدَهُ الْيُمْنَ عَلَى يَدِهِ الْيُسْرَى عَلَى صَدْرِهِ Vail ibn-i Hücur radiyallahu anh deyir ki, mən Peyğəmbərlə sallallahu aleyhi və səlləmlə birlikdə namaz qılırdım. O sağ əlini sol əlinin üstünə qoyub sinəsi üzərinə yerləşdirdi. Üçüncü feyli sünnələrdən Ən-nazaru ilə məvdi'i sucud Səcdə yerinə baxmaq. An Aişə radiyallahu anhə qalət Ləmmə dəxələ Rasulullah sallallahu aleyhi və səlləmə Əl-Kəbətə Mə خَلَفَ بَصَرُهُ مَوْضِعَ سُجُودِ حَتَّى خَرَجَ مِنْهَا Aişə radiyallahu anhə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Kəbəyə daxil olarkən oradan çıxana qədər gözünü səcdə etdiyi yerdən çəkmədi. Dördüncü, ən yəfələ fi rükuhi mə tanammanətu həzihil əhədith minəl heyət. Rüküda, aşağıdakı hədislərdə deyilənlərə riayət etmək. An Əşədə qalət kənə Rasulullah sallallahu aleyhi və səlləm İzə rəka'a ləm yuşqis rəsəhu və ləm yusavvibuhu və ləkin beynə dəlikə. Əşə radiyallahu anhə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Rükü edərkən başını nə tam dik tutar, nə də tam əyərdi. Orta vəziyyətdə saxlayardı. Və an Əbi Hümeydin fi vasfihi li salatin nəbi sallallahu aleyhi və səlləmə qal Və idə rəka'a əmkənə yedəyhi min rükubətəyhi Thumma hasara zahrahu Əbu Hümeyd radiyallahu anh deyir ki, Peyğəmbərin namazını vəsf edərkən, edərək deyir, o rükü edərkən əllərini dizlərinə bərkilər, sonra belini tam düz tutardı. Və an Vail ibn-i Hücr ənnə nəbiyyə sallallahu aleyhi və səlləm kənə idə rəka'a fərracə əsabi'ahu. Vail ibn-i Hücr radiyallahu anhü deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm rüküda əl barmaqlarını aralı tutardı. Və an Əbi Hümeydin ənnə Rasulullah sallallahu aleyhi və səlləmə ركع فوضع يديه على ركبتيه كأنه قابض عليهما ووتر بيديه فنحاهما عن جنبيه Əbu Hümeyd radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem rükü etdi və sanki dizlərini qucaqlamış kimi əllərini dizlərinə qoydu. Yəni, qabid elmiş ki, əlində bir şey tutan kimi, qabada aleyhmə, yəni dizlərini ovucu ilə tutdu, əl ovucu ilə. Qollarını tam açıb böyürlərindən uzaq tutdu. Beşinci, təqdimul yədəyin ələ rükbətəyin fi sucud. Səcdəyə gedərkən əllərin dizlərdən öncə yerə qoyulması. An Əbi Hüreyrə qalə Rasulullah sallallahu aleyhi və səlləm İzə səcədə əhədukum fələ yabruk kəmə yabrukul bə'ir vəl yada yədəyhi qablə rükbətəyhi. Əbu Hüreyrə radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi və səlləm belə dediyini rivayət edir. Kimsə səcdəyə gedərkən dəvə oturduğu kimi oturmasın. Əllərini dizlərindən öncə yerə qoysun. Altıncı, ən yəfələ fi sucudihi mə tadammanətu hədil əhədith minəl heyət. Səcdədə aşağıdakı hədislərdə deyilənlərə riayət etmək bu feyli sünnətlərə aiddir. Ən Əbi Hümeydin fi vasfihi salətən nəbiyyə sallallahu aleyhi və səlləmə qal Fə idə səcədə vədə yədəyhi qeyrə müftərişin və lə qabidahumə və istəqbələ bi atrafi asabi ricləyhi əl-qiblə. Əbu Hümeyd
radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi ve sellem namazını vəsf edərək deyir. O səcdə edərkən dirsəklərini yerə qoymaz və ovuclarını bükməzdi, ayaq barmaqlarını da qibləyə tərəf yönəldərdi. وعن البراء قال قال رسول الله صلى الله عليه وسلم إذا سجدت فضع كفيك وارفع مرفقيك. براء رضي الله عنه Peygamberin صلى الله عليه وسلم'in böyle dediğini rivayet edir. Secde ederken ovuçlarını yere koy, dirseklerini kaldır. وعن عبد الله بن مالك بن بحينة أن النبي صلى الله عليه وسلم كان إذا صلى فرج بين يديه حتى يبدو بياض إبطيه. Abdullah ibn Malik ibn Buhayna radıyallahu anh deyir ki Peygamber sallallahu aleyhi ve sellem namaz kılarken secde zamanı kollarını aralayardı, hatta koltuk altı bezileri görsenerdi. Ve an Aişe qalet faqattu Rasulullah sallallahu aleyhi ve sellem ve kana ma'i ala firashi fe vecedtu sajidan rasan aqibeyhi mustaqbilan bi atrafi asabi'ihi al-qibla. Ayşe radiyallahu anha deyir ki, bir gün Peygamber sallallahu aleyhi ve sellem benim yatağımda idi, birden onun yoxa çıxdığını görüb onu axtarmağa başladım. Gəlib gördüm ki, dabanlarını dik tutmuş, barmaqlarını da qibləyə yönəltmiş halda səcdə edir. Ve an Vail ibn Hücrin qala, ateytul mədinətə fəqultu lənzurannə ilə salati Rasulillahi sallallahu aleyhi ve selleme. فذكر بعض الحديث وقال ثم هوى فسجد فصار رأسه بين كفيه. Vail ibn Hücr radiyallahu anh deyir ki, mən Mədinə şəhərinə gəldim və öz özlüyümdə dedim, mən mütləq Peyğəmbərin sallallahu aleyhi və səlləmin necə namaz qıldığına baxmalıyam. O hədisin bir hissəsini danışır və sonra deyir, sonra əyilib səcdəyə getdi, başını əlləri arasına qoydu. وعن وائل بن حجر أن النبي صلى الله عليه وسلم كان إذا سجد ضم أصابعه. وائل بن حجر رضي الله عنه deyir ki Peygamber صلى الله عليه وسلم secde ederken el parmaklarını birleştirirdi. وعن البراء قال كان رسول الله صلى الله عليه وسلم إذا سجد فوضع يديه بالأرض استقبل بكفيه وأصابعه القبلة. Bəra radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem səcdə edərkən əllərini yerə qoyar, ovucları və barmaqlarını qibləyə tərəf tutardı. 7. Ən yəkunə cülusuhu beynə səcdətəyni aləl heyəti ləti tadammənətə əl-əhədiyyət əl-ətiyyə. Və an Aişətə qalət və kənə yəfrişu ricləhu l-yusrə və yəlsibu ricləhu əl-yumnə. Aişə radiyallahu anhə deyir ki, o sol ayağını yerə yatırar, sağ ayağını isə dik tutardı. Yedinci iki səcdə arasında olan oturuşun aşağıdakı hədislərdə deyilən qaydada olması. Yəni Aişə radiyallahu anhə deyir ki, o sol ayağını yerə yatırar, sağ ayağını isə dik tutardı. وعن ابن عمر قال من سنة الصلاة أن تنصب القدم اليمنى واستقباله بأصابعها القبلة والجلوس على اليسرى. İbn Umar radiyallahu anhümə deyir ki, sağ ayağı dik tutmaq, barmaqlarını qibləyə yönətmək və sol ayağın üzərində oturmaq namazın sünnələrindəndir. وعن طاووس قال قلنا لابن عباس في الإقعاء على القدمين فقال هي سنة فقلنا له إنا لنراه جفاء بالرجل فقال ابن عباس بل هي سنة نبيك صلى الله عليه وسلم. طاووس deyir ki, biz iki secdə arasında dabanlar üzerinde oturma hakkında İbn Abbas'tan soruştuk ve o bunun sünne olduğunu dedi. Biz dedik ki, bəs biz bunu insan üçün narahatlıq sayırıq. İbn Abbas dedi, əksinə bu sənin Peyğəmbərinin sallallahu aleyhi ve sellemin sünnəsidir. 8. Ən lə yənhada minə sucudu həttə yəstəviyə cəlisə.
Səcdədən qiyama qalxarkən oturmaq, sonra durmaq. Yəni, 8-i əllə yənhada minə sucud, həttə yəstəviyə cəlisən. Tam oturmadıqca qalxmamaq. وعن أبي قلابة قال أخبرنا مالك بن حويرث الليثي أنه رأى النبي صلى الله عليه وسلم يصلي فإذا كان في وتر من صلاته لم ينهض حتى يستوي قاعدة. أبو قلابة deyir ki مالك بن حويرث الليثي bize deyirdi ki o peygamberi sallallahu aleyhi ve sellem namaz kılarken görmüştü. O namazının tek rükatlerini bitirer, secdeden kalkar ve oturar. Sonra ikinci rükatı rükatı kılmaq üçün ayağa durardı. Yəni, tam oturmadıqca qalxmazdı. Yəni, bir var insanın birbaşa qalxması, bir də var oturur, sonra qalxır. Yəni, oturuşunu tamamladıqdan sonra ayağa qalxardı. Bu da sünnələrdən. Yəni, birbaşa qalxmaq da icazəlidir. Amma oturmaq isə ona cəlsətul istirahə deyilir, istirahət oturuşu, bu isə müstəhəbdir. 9-cu, ən yətəmidə aləl ardı idə qamə minə rəqəti. Rükətdən qalxarkən yerə dayaqlanmaq. An Əyyub, an Əbi Qilabətə qalə, cəənə Məlik ibn Əl-Hüvayrid, fəsallə binə fi məscidinə hədə. Fəqalə, inni lə usalli bikum və mə uridu s-saləh, və ləkin uridu ən أريكم كيف رأيت النبي صلى الله عليه وسلم يصلي قال أيوب فقلت لأبي قلابة وكيف كان صلاته قال مثل صلاة شيخنا هذا يعني عمرو بن سلمة قال أيوب وكان ذلك الشيخ يتم التكبير وإذا رفع رأسه من السجدة الثانية جلس واعتمد على الأرض ثم قام. Əyyub Əbi Qilabədən rəvayət edir, rəvayətdə deyilir ki, Malik İbn Əl-Hüvayrət bizim yanımıza gəldi və bu məscidimizdə bizə namaz qıldırıb dedi. Mən sizə namaz qıldırıram, amma məqsədim bu deyil. Sadəcə olaraq mən istəyirəm sizə Peyğəmbərin sallallahu aleyhi ve sellem necə namaz qıldığını göstərim. Əyyub deyir, mən Əbu Qilabəyə dedim, bəs onun namazı necə idi? O dedi, bax bizim bu şeyximizin, yəni Amr İbn Sələmənin namazı kimi. Əyyub deyir, o şeyx təkbiri bitirir, ikinci səcdədən başını qaldırarkən oturar, sonra yerə dayaqlanıb ayağa qalxardı. 10-cu sünnələrdən 10-cu, ən yəkunə cülusu fit təşəhhüdeyni alə mə cəə fi hədihil əhədid. Hər iki təşəhhüd zamanı aşağıdakı hədislərdə deyilən kimi oturmaq. عن أبي حميد أنه قال في وصفه صلاة النبي صلى الله عليه وسلم فإذا جلس في الركعتين جلس على رجله اليسرى ونصب اليمنى وإذا جلس في الركعة الآخرة قدم رجله اليسرى ونصب الأخرى وقعد على مقعدته. Əbu Hümeyd radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi ve sellemin namazının vəsfində deyir. İkinci rükətdə oturarkən sol ayağı üzərində oturar, sağ ayağını isə dik tutar. Sonuncu rükətdə oturduqda isə sol ayağını, sağ ayağını altına doğru irəli çıxarar, sağ ayağını isə dik tutar və oturacağı üzərində oturardı. وعن ابن عمر أن رسول الله صلى الله عليه وسلم كان إذا جلس في الصلاة وضع كفه اليمنى على فخذه اليمنى وقبض أصابعه كلها وأشار بأصبعه التي تلي الإبهام ووضع كفه اليسرى على فخذه اليسرى. ابن عمر رضي الله عنهما deyir ki Peygamber صلى الله عليه وسلم namazda otururken sağ ovucunu sağ baldırının üzərinə qoyar, əl barmaqlarının hamısını bükər və yalnız şəhadət barmağı ilə işarə edərdi. Sol ovucunu da sol baldırının üzərinə qoyardı.
وعن نافع قال كان عبد الله ابن عمر رضي الله عنهما إذا جلس في الصلاة وضع يديه على ركبتيه وأشار بأصبعه وأتبعها بصره ثم قال قال رسول الله صلى الله عليه وسلم لهي أشد على الشيطان من الحديد يعني السبابة. Nafi deyir ki, Abdullah ibn Umar radiyallahu anhuma namazda oturarken əllərini dizləri üzərinə qoyar, şəhadət barmağı ilə işarə edər və gözlərini barmağına dikərdi. Sonra ibn Umar deyərdi ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə deyirdi, bu, yəni şəhadət barmağı şeytan üçün dəmirdən, dəmir alətlə vurulan zərbədən də pistir, yəni daha şiddətlidir. Şeytan üçün daha şiddətlidir. Və bundan sonra gəlir Əl-əzkaru vəl-ədiyyətu əl-məşru'atu bə'də-s-salə. Namazdan sonra edilən zikirlər və dualar. Ənfəubən qalə kən Rasulullah sallallahu aleyhi və səlləmə idən sarafə min salatihi istəğfərə thələtə və qalə Allahümmə əntəs-səlam və minkəs-səlam təbərəkdə yə zəl-cəlal vəl-ikram. قال الوليد فقلت للأوزاعي كيف الاستغفار قال تقول استغفر الله استغفر الله Səhabə radiyallahu anh deyir ki, Peyğəmbər namazını sallallahu aleyhi ve sellem namazını bitirdikdən sonra 3 dəfə istiğfar edər, estağfurullah deyər və sonra belə deyərdi. Allahümme entes-selam ve minkes-selam tebarak te ya zel-celali vel-ikram. Ey Allahım, sən bütün naqisliklərdən və eyblərdən Salamatsan, əmin amanlıq, bəxş edənsən, sən, ey qüvvət və lütf sahibi, sən həqiqətən böyüksən. Valid deyir ki, mən Əvzaiyə dedim, istiğfar necə edilir? O da belə, əstəğfirullah, əstəğfirullah dedi. An Əbi Zübeyr qalə, kənə İbn-i Zübeyr yəqulu fi duburi kulli salatin xinə yusəllim, la iləhə illallahu vəhdəhu, la şərikələ, ləhul mülkü və ləhul hamdu və huvə alə kulli şeyin qadir, la havlə və la quvvətə illə billəh, la iləhə illallah və la nəbudu illə iyyə, ləhul nimətü və ləhul fadlu və ləhul thənaul hasən, la iləhə illallahu muhlisin ləhul din və ləhul kerihəl kafirun. وقال كان رسول الله صلى الله عليه وسلم يهلل بهن دبر كل الصلاة. Əbu Zübeyr deyir ki, İbn Əz-Zübeyr hər dəfə salam verib namazı bitirdikdən sonra belə deyərdi. Yəni bu oxuduğumuz zikri deyər. La ilahe illallah vahdehu la şerike le lehul mulk ve lehul hamd ve huve ala kulli şeyin kadir la havle ve la kuvvete illa billah la ilahe illallah ve la na'budu illa iyyah lehun ni'metu ve lehul fadlu ve lehul thanaul hasen la ilahe illallah muhlisin lehud din ve lehu kerihel kafirun. Sonra İbn-i Zübeyr deyir ki, Peygamber sallallahu aleyhi ve sellem her namazdan sonra bu duanı okuyardı. وعن ورات مولى المغيرة بن شعبة قال كتب المغيرة بن شعبة إلى معاوية أن رسول الله صلى الله عليه وسلم كان إذا فرغ من الصلاة وسلم قال لا إله إلا الله وحده لا شريك له له الملك وله الحمد وهو على كل شيء قدير اللهم لا مانع لما أعطيت ولا معطي لما منعت ولا ينفع ذا الجد منك الجد. Muğirə ibn-i Şübənin köləsi Varrat deyir ki, Muğirə ibn-i Şübə Muaviyyə məktub yazır və deyir, həqiqətən Peyğəmbər sallallahu aleyhi və səlləm salam verir namazını bitirdikdən sonra belə deyərdi. Lə iləhə illallah vəhdəhu lə şərikə lə ləhul mülk və ləhul hamd və huvə alə kulli şeyin qadir. Allahümmə lə məni əlimə atıytə və lə muğtiyə limə mənaətə və lə yənfə'u zəl ceddi min kəl cədd. Allahdan başa ibadət layiq, haq olan məbud yoxdur, o təkdir, heç bir şərik yoxdur. Malikanə və həmd sənə ona məxsusdur, o hər şeyə qadirdir. Sənin əta etdiyinə heç kəs mani ola bilməz, sənin qadağan etdiyini isə heç kəs əta edə bilməz. Mal dövləti və cah cəlalı ilə güclü olan insan bununla səndən, sənin əzabından qurtula bilməz. وعن كعب بن عجرة عن رسول الله صلى الله عليه وسلم قال معقبات لا يخيب قائلهن أو فاعلهن ثلاثا وثلاثون تسبيحة وثلاث وثلاثون تحميدة وأربع وثلاثون تكبيرة في دبر كل صلاة.
Ka'b ibn Ucra Peyğəmbərin sallallahu aleyhi ve sellem belə dediyini rivayet edir. Hər namazdan sonra edilən zikirlər vardır ki, onları deyənlər və ya edənlər xəsarətə uğramazlar. 33 dəfə təsbih, Subhanallah, 33 dəfə təhmid, Elhamdülillah və 33 dəfə təkbir, Allahu Ekber. Və an Əbi Hüreyrə an Rasulillah sallallahu aleyhi ve sellemə Mən səbbəhəllaha fi duburi kulli salatin 33 və hamidallaha 33 وكبر الله 33 فتلك 99 وقال تمام المئة لا إله إلا الله وحده لا شريك له له الملك وله الحمد وهو على كل شيء قدير غفرت خطاياه وإن كانت مثل زبد البحر Əbu Hüreyrə radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi ve sellem belə dediyini rivayet edir. Kim hər namazdan sonra 33 dəfə təsbih edər, Subhanallah, 33 dəfə Allah həmd edər, yəni Elhamdülillah deyər və 33 dəfə təkbir Allahu Ekber deyərsə, bu 99 edər, 100-ü tamamlamaq üçün isə Lə iləhə illallah vəhdəhu lə şərikə ləhul mülk və ləhul hamd və huvə alə kulli şeyin qadir. Deyərsə, onun günahları, hətta dənizin köpükləri kimi olsa belə yenə də bağışlanar. وعن معاذ بن جبل قال أخذ رسول الله صلى الله عليه وسلم يوما بيدي فقال لي يا معاذ والله إني لأحبك فقلت بأبي أنت وأمي والله إني لأحبك قال يا معاذ إني أوصيك لا تدعن أن تقول دبر كل صلاة اللهم أعني على ذكرك وشكرك وحسن عبادتك Muaz ibn-i Cəbəl radiyallahu anh deyir ki, bir gün Peyğəmbər sallallahu aleyhi ve sellem mənim əlimdən tutdu və dedi, ey Muaz, Allah and olsun ki, mən səni sevirəm. Mən dedim, atam anam sənə fəda olsun. Allah and olsun ki, mən də səni sevirəm. O dedi, ey Muaz, mən sənə tövsiyə edirəm ki, namazdan sonra bunları deməyi tərk etmə. Allahümmə əinni alə zikrikə və şükrikə və hüsnə ibadətik. Ey Allahım, səni zikr etməyim, sənə şükürlü olmağım, yəni şükür etməyim və gözəl ibadət etməyim üçün mənə kömək ol, yardım et. An Əbi Umamətə, ənə Nəbiyyə sallallahu aleyhi və səlləmə qal, mən qara əyətəl kursi dubrə kulli salatin məktubə, ləm yemnəhu min duxulil cənnəti illə ən yəmud. Zədə Muhammed ibn İbrahim fi hədithi və qul huvallahu əhəd. Əbu Umamə radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi və səlləm belə dediyini rəvayət edir. Kim hər fərz namazdan sonra əyətəl kursini oxuyarsa, onun cənnətə daxil olması üçün yalnız ölüm maniyəsi kifayətdir. Muhammed ibn İbrahim onun bu rivayetine kul huvallahu ahad da elave etmiştir. Ve an Ukbe ibn Amir قال امرني رسول الله صلى الله عليه وسلم ان اقرا بالمعوذات دبر كل صلاه. Ukbe ibn Amir radıyallahu anh der ki peygamber sallallahu aleyhi ve sellem bana her farz namazdan sonra muavvizati yani İhlas, Felak ve Nas surelerini okumayı emretmiştir. Ve an Ummi Selemete أن النبي صلى الله عليه وسلم كان يقول إذا صلى الصبح حين يسلم اللهم إني أسألك علما نافعا ورزقا طيبا وعملا متقبلا أم سلمة رضي الله عنها deyir ki Peygamber صلى الله عليه وسلم salam verip sübh namazını bitirdikten sonra belə deyərdi Allahümme inni es'aluka ilmen nafi Allahümme senden faydalı elm istəyirəm. Və rizqan tayyibə və pak halal ruzi və amələl mütəqəbbələ və qabul olunan əməl diləyirəm. Və bundan sonra gəlir, mə yukrav fi'luhu fi salət. Namazda edilməsi bəyənilməyən məkruh əməllər. Əl-əbəthu bi-thubi əv bil-bədəni li-ğeyri-l-həcə. Ehtiyac olmadan paltar və ya bədən ilə oynamaq. عن معيقب أن النبي صلى الله عليه وسلم قال في الرجل يسوي التراب حيث يسجد قال إن كنت فاعلا فواحدا ihtiyaç olmadan paltar ya ve beden ile oynamak. Muayyib deyir ki Peygamber sallallahu aleyhi ve sellem namaz vakti secde yerinin torpağını düzeltmek isteyenlere demiştir ki eğer böyle etsem onda bir defa et. Yani eğer böyle etmelisense Əgər bunu edəcəksənsə, etməlisənsə bir dəfə. İkinci, bəyənilməyən əməllərdən əl-ixtisar və huvə ən yada'l musalliyyədəhu alə xasirətihi. İxtisar nədir? Əllərini böyürlərə
qoyulması, əllərin böyürlərə qoyulması. An Əbi Hurayrə radiyallahu anhu qalə nəhə nuhiyyə ən yusalliyən raculu muxtasıra. Əbu Hurayrə radiyallahu anhu deyir ki, insana əlləri böyürlərinə qoyub namaz qılmaq qadağan edilmişdir. Üçüncü, raf'ul basari ilə səmə. Gözləri səmaya dikmək, qaldırmaq. Ən Əbi Hurayrə ənə Rasulullah sallallahu aleyhi və səlləmə qal, Ləyəntəhiyənə əqvamun ən raf'ihim əbsarahum ində-duai fi-salati ilə səmə, əv lətuxtafənə əbsaruhum. Əbu Hurayrə radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi və səlləmin belə dediyini rəvayət edir. Namaz vaxtı dua edərkən gözlərini səmaya dikən insanlar bu əməllərindən əl çəksinlər, əks halda gözləri kör edilər. Dördüncü, əl-iltifətu li ğayri həcətin, ehtiyac olmadan dönmək, çevrilmək. Ən Əişətə qalət, səəltu Rasulallah sallallahu aleyhi və səlləmə ənil-iltifəti fissalə, fəqalə huvə ixtiləsun yəxtəlisuhu şeytanu min salətil əbdi. Əişə radiyallahu anhə deyir ki, mən Peyğəmbərdən sallallahu aleyhi və səlləmlə namazda o tərəf, bu tərəfə dönmək, çevrilmək haqqında soruşdum və o belə dedi. Bu oğurluqdur. Şeytan bununla bəndənin namazından oğurluq edir. Yəni, insanın, şeytanın insanın namazından oğurladığı hissəsidir. Namazda ora-bura çevrilməsi. Beşinci isə, ən-nazaru ilə məyulihi. Yəni, yayındıran şeylərə baxmaq. Yayındıran, namazdan yayındıran şeylərə baxma bəyənilməyən əməllərdəndir. An əşdə ənə nəbiyyə sallallahu aleyhi və səlləmə sallə fi xamisatin ləhə ə'ləm fəqalə şəğalətni ə'ləmu hədi idhəbu bihə ilə əbi cəhmin və ətuni bi ənbicəniyyətihi. Əşə radiyallahu anhə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm naxışlı paltarda namaz qıldı və sonra dedi, bu paltarın naxışları məni namazdan yayındırdı. Bu paltarı Əbu Cəhmə aparın və əvəzində onun naxışsız qalın paltarını gətirin. Altıncı, əssədlu və təğdiyyətül fəmi. Paltarı sədil etmək və ağızı örtmək. An Əbi Hurayrə ənə Rasulullah sallallahu aleyhi və səlləmə nəhə ani sədli fissalə və ən yuğaddiyər rəculu fəhu. Əbi Hurayrə radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm namaz vaxtı paltarı sədil etməyi və kişilərin ağızlarını bağlamasını qadağan etmişdir. Qalə şəmsul haq fi avnil məbud qaləl xattabi əssədlu irsəlu thəubi həttə yusibəl arda. Şəmsul Haqq adlı alim Avnul Məbud kitabında deyir ki, Xattabi belə demişdir. Sədil paltarı yerlə sürünənə qədər uzatmaqdır. Və qalə fil neyl, qalə Əbu Ubeydə fi qaribi, əssədl isbəlu rəclü təubəhu min qeyri ən yadummə cənibəyhi beynə yədəyhi. Fəin damməhu fəleysə bisədl. Və qalə sahibu nihayəhu və ən يلتحف بثوبه ويدخل يديه من داخل فيركع ويسوى وهو كذلك وقال وهو مضطرد في القميص وغيره من الثياب قال وقيل هو أن يضع وسط الإزار على رأسه ويرسل طرفيه عن يمينه وشماله من غير أن يجعلهما على كتفيه. نيل الأبطال كتابنا يسديلر أبو عبيدة Qarib kitabında belə demişdir, sədil kişinin enli paltarının qol hissəsindən əllərini çıxararaq, kənarlarını qaldırıb sinəsinə sıxmadan geyinməsidir. Əgər enli paltarın kənarlarını sinəsinə yığarsa, bu sədil sayılmır. Nihayə kitabının müəllifi isə deyir ki, sədil paltara bürünərək əllərini də paltarının
daxilinə salıb bu halda rükü və ya səcdə etməkdir. Bu köynək və digər geyimlərdə edilə bilər. Sonra deyir ki, bəziləri deyirlər ki, bu izarın orta hissəsini başa atıb, kənarlarını isə çiyinlərə qoymaq, yox, sağ və sol tərəflərə sallamaqdır. Və qaləl cəvhəriyyü, sədələ thəvbəhu yəstuluhu biddammi, sədlən ey arxahu. Cəvhəri deyir ki, ərəb dilində paltarını sədil etmək onu uzatmaqdır. Lakin hər halda hədisi bütün bu mənalara aid etmək olar. Və ləməni min həmli hədit alə cəmi hədil məani inkənə sədlu müştərikən beynəhə və həmlül müştərək alə cəmi imanihi huvəl məzhəbu əl-qavi. Sədl sözü bu mənaları əhatə edir. Bunun bütün mənaları özündə hər bir neçə mənanı əhatə edən bir sözə aid etmək daha güclü üslub, yəni məzhəb sayılır, yəni yol sayılır. 7-ci məkruh olan əməllərdən ət-təsəub, əsnəməkdir. An Əbi Hurayrə anə Nəbiyyə sallallahu əleyhi və səlləmə qal: "Ət-təsəub fi's-salati minəş-şeytan. Fə izə təsəəb əhədukum fəlyəkzum məstətaa." Əbu Hüreyrə radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi ve sellem belə dediyini rivayet edir. Namaz vaxtı əsnəmək şeytandandır. Kimin əsnəməyi gəlsə onu bacardığı qədər sıxsın, əli ilə ağzına tutsun. 8-ci Əl-Busaqu cihətəl-qibləti əv ən yəminihi. Qiblə yaxud sağ tərəfə tüfürmək. An Cabirin qala Rasulullah sallallahu aleyhi ve sellem inna ahadakum idha qama yusalli fa inna Allah tebaraka ve taala qibala vecihi fe la yabsuqanna qibala vecihi ve la an yaminihi ve yabsuq an yasarihi tahta rijlihi al-yusra fe in ajilat bihi badiratun falyaqul bi thawbihi hakadha thumma tawa thawbahu ba'dahu ala ba'din. Qiblə yaxud sağ tərəfə tüfürmək həmçinin bəyənilmir. Cabir radiyallahu anh Peyğəmbərin sallallahu aleyhi ve sellem belə dediyini rivayet edir. Həqiqətən biriniz namaza durarkən uca Allah onun qarşısında olar. Ona görə heç kəs qarşısına və ya sağ tərəfinə tüfürməsin. Əgər zarurət olarsa sol tərəfə, sol ayağının altına tüfürsün. Əgər anidən tüfürməli olsa, onda paltarı ilə belə etsin. Sonra Peyğəmbər paltarını büküb bunu nə qaydada etməyi göstərdi. 9-cu təşbikul əsabi. Barmaqları bir-birinə keçirmək. An Əbi Hüreyrətə qala Rasulullah sallallahu aleyhi və səlləmə İzə təvəddə əhədukum fi beytihi thumma ətəl məscidə kənə fi salatin həttə yərci fələ yəqul həkədə və şəbbəkə beynə əsabi'ihi. Əbu Hüreyrə radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi və səlləm belə dediyini rəvayət edir. Biriniz evində dəstəmaz alıb məscidə gələrsə, evinə qayıdana qədər namazda olar, amma belə etməsin, deyib əl barmaqlarını bir-birinə keçirdi. 10-cu, kəffü şəri və thəubi, saç və paltarı yığmaq. An İbn Əbbas radiyallahu anhümə anin nəbiyyə sallallahu aleyhi və səlləmə qal, umirtu ən əsşudu alə səbətin, lə əkuffə şəran və lə thəubə. İbn Abbas radiyallahu anhuna Peyğəmbərin sallallahu aleyhi ve sellem belə dediyini rivayet edir. Mənə 7 əza üzərini səcdə etmək əmr olunmuş, saç və paltar yığmaq isə qadağan edilmişdir. 11-ci təqdim rükbəti alə yədəyhi fissucud. Səcdəyə gedərkən dizləri əllərdən öncə yerə qoymaq. An Əbi Hurayrətə qala Rasulullah sallallahu aleyhi ve sellem İzə səcdə əhədukum fələ yabruk. Kəmə yabrukul bə'ir və liyada yədəyhi qablə rükbətəyhi. Əbu Hüreyrə radiyallahu anh Peyğəmbərin sallallahu aleyhi və sələm belə dediyini rivayət edir. Kimsə səcdəyə gedərkən dəvə oturduğu kimi oturmasın, əllərini dizlərindən öncə yerə qoysun. Yəni, səcdəyə gedərkən dizləri əllərdən öncə yerə qoymaq bəyənilməyən əməllərin içərisində gəlir.
12-ci bastul yedeyni fi sucud. Həmçinin bəyənilməyən əməllərdən səcdə zamanı qolları yerə qoymaq, yaymaq. An Anasin, anin Nəbi sallallahu aleyhi və səlləmə qal, i'tədilu fi sucud və la yabsud ahadukum zira'ihi inbisatal kəlbi. Anas radiyallahu anh, Peyğəmbərin sallallahu aleyhi və səlləm belə dedin, rəvayət edir, səcdəni düzgün edin, biriniz qollarını it kimi yerə qoymasın. 13-cü, əssalatu bi hadrati ta'ami av huva yudafi'ul əxbəthəyni. Yemək huzurunda, yaxud böyük və kiçik su başı sıxıntısında namaz qılmaq. Yəni, yemək hazır olduğu zaman və yaxud böyük və kiçik su başı sıxıntısında namaz qılmaq bəyan edilmir. Anəşidə qalət, səmiyyətü nəbiyyə sallallahu aleyhi və səlləmə yaxul, Lə salətə bi hadratı ta'ami və la huvə yudafi'uhul əxbəfən. Aşı radiyallahu anhə deyir ki, mən Peyğəmbərin sallallahu aleyhi və səlləmin belə dediyini eşitmişəm, yemək huzurunda, yəni yemək qarşısında olarkən, hazır olarkən, böyük və kiçik su başı sıxıntısında namaz qılınmaz. 14-cü isə müsabəqatul imam, imamı ötmək, imamı qabaqlamaq. An Əbi Hurayrətə, anin Nəbi sallallahu aleyhi və səlləmə yəqul, Əmə yaxşə əhədukum idə rafə rəsəhu qabləl imami, ən yəcələlləhu rəsəhu rəsə ximar, av yəcələlləhu suratəhu suratə ximar. Əbu Hurayrə radiyallahu anhu, Peyğəmbərin sallallahu aleyhi və səlləm belə dediyini rəvayət edir. Başını imamdan öncə qaldıran şəxs qorxmurmu ki, Allah onun başını eşək başına, yaxud suretini eşək suretinə çevirər. Və bundan sonra gəlir namazda edilməsi mübah icazəli olan əməllər. Bununla kifayətlənir. Allah təala eşidib yaxşısına tabi olanlardan etsin. Və sallallahu alə nəbinə Muhammed və alə əlihi və sahbihi və səlləm.